Donetsk Xalq Respublikasında əcnəbi muslularının edam edilməsi üçün yer hazırlanıb. Konkretəs xəbər verir ki, bu barədə qondarma Donetsk Xalq Respublikasının rəhbəri Denis Puşilin məlumat verib. Puşilin bildirib ki, artıq icra xidməti əcnəbilərin edamına hazırlaşır. Qeyd edək ki, iyunun 9-da Dexeyrin qondarma məhkəməsi tərəfindən 48 yaşlı Britaniyalı Sean Pinner, onun 28 yaşlı həmyerlisi Aydin Aslin və 21 yaşlı Mərakeşli Sadun Brahimi muzluluqda və hakimiyyəti zorla ələ keçirməyə cəhddə təqsirli bilinib. Onların hər üçü edam cəzasına məhkum edilib.